Salam. Bugün ilk və bəlkə də son olacaq Universitetdə bir gün adlı bir vlog tərzi video ilə qarşınızdayım. Şirin bir pişiklə göz-gözə gəldikdən sonra bufetdəki şokolad və çay alıb sinifə gedirəm. Şokoladla çayımı içərkən qrupdaşların söhbətinə qulaq asıram. Sonra özümü biraz çəkirəm. Daha sonra pəncərədən sinifimizin çölə baxan hissəsini çəkib, sonra sinifdəki sincabı fərq edib onu çəkirəm. Daha sonra özümü yenə də pəncərə qarşısında çəkirəm. Lövhəmizi göstərib sinifimizdəki iki qapının üstünlüyü olması gerçəyi ilə sizi tanış edirəm. Və daha şirin bir qızın hellosunu aldıqdan sonra Salam, bu gün kollokviyumumuz var. Aygül müəllim insan hüquqları dərsindən və hamımız çox yaxşı hazırlaşmışıq. Düşünürük ki, yaxşı qiymətlər alacağıq. Baxın, uşaqlar çalışır. Qəşəng. Belə bir kitabımız var. Oxuyucusu özünü göstərmək istəyirmi bilmirəm. İstəmir. Anonim olsun. Və Azərbaycani Demon Salvatore geyimli bir qrup yoldaşımız girişi ilə bizi valeh edir. Bufet çay reklamından sonra artıq dərsdən çıxıb evə gedirik. Qrup yoldaşlarımı son dəfə çəkdikdən sonra yenə bir gözəl qızla video qeydə alınır və metroya çatırıq. Və evə gedirik. Görüşərik.